Salam əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. 14 fevral 2021-ci tarixdə biz Gəncə şəhərindəyik. Gəncə şəhərində şəhidlərindən biri Kazımov Quduş Həsənoğlu 2020-ci il 2-ci Qarabağ döyüşlərində vətən üçün, torpaq üçün canından keçərək oktyabr ayının 2-sinin 3-ünə keçən vaxtı Murov Ağdərə istiqamətində şəhid olub, şəhidlik zirvəsinə yüksəlib. Allah rəhmət eləsin. Şəhidimizə təqdim olunan fəxri fərman. Əziz izləyicilərimiz, şəhidimiz Quduş qardaşımız 110 gün ərzində neytralda qalıb. Yanvar ayının 20-si Gəncə şəhəri Şəhidlər xiyabanında dəfn olunub və bir şeydə nəzərinizə çatdıraq ki, şəhidimiz ailəli olub, 2 az yaşlı övladı var, 1 qızı və 1 oğlu. Biz bugünkü gündə şəhidimizin ailəsi gələyik və ailəsinə tanış olaq. Hər vaxtınız xeyir olsun, özünüzü təqdim edərdiniz. Mən Kazımova Brilliant Sultan qızı, şəhid Kazımov, Quduş Həsən oğlunun anasıyam. Mən oğlumla fəxr edirəm ki, oğlum vətən uğrunda canından keçərək şəhid olubdur. Başın sağ olsun, anam, başını uzatır. Allah rəhmət eləsin. Buyurun, siz özünüzü təqdim edərdiniz. Kazımova Əfsanə, Xəqani qızı, şəhidin həyat yoldaşıyam. Mənim yoldaşım məni başımı, sağlığımı da dik eləyib hər zaman. Yəni, o qədər çox yaxşı insan oldu. Ölümün önündə başımızı dik elədi. Axırıncı dəfə oktyabrın 1-i danışmışam. Axırıncı zəngində mənə dedi ki, biz başqa əraziyə gedirik, uşaqlarımıza müğayət ol. Körpələrinizə yaxşı bax. Bir də mənə bir sözü dedi. O söz heç vaxt yadımdan çıxmaz. Dedi, biz dedi, bugünkü günü bu məsələni həll edək ki, bizim evlatlarımıza qalmasın. Dedi də, elədi də. Canından şirin heç bir şey yoxdur. O canından keçdi. Həmişə bizə deyirdi ki, Quduş özü 9 yaşında atasız böyüyür. Həmişə deyirdi ki, mən atasız böyümüşəm, bilirəm ki, atasız olmaq nə deməkdir? Mən evlatlarımı qoymaram, atasız qalsın. Amma demək ki, vətən hər şeydən önəmliymiş. Onun vətənə, bayrağa olan sevgisini mən hər zaman görmüşəm, hiss eləmişəm. Dəfələrlə döyüşmək, düşmənin gözünə dik baxmağı, ölümün gözünü içirə dik baxmağı, mən onda görürdüm ki, o elə bir insandır. Doğrudan da bu qədər ama gözləmirdim. Deyirdim, yəni, vətənini sevir, amma yəqin canından keçməz. Canından da keçdi. Demək ki, vətən bu qədər önəmlidir ondan ötəri. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə şəfa versin. Düzdür, başımız dikdi, amma Quduş belimi qırdı. 32 yaşında şəhidlik zirvəsinə ucaldı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Çox sağ olun, cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Əziz izləyicilərimiz, bir şeydə nəzərinizə çatdıraq ki, şəhid Quduş qardaşımızın qardaşı da 2020-ci il tarixdə 2-ci Qarabağ döyüşləri gedən vaxtı Gəncə şəhəri Kəpəz rayon hərbi komissarlığına gedərək özü könüllü yazılıb və Azərbaycan silahlı qüvvələrinə daxil olmuşdur. Buyurun, özünüzü siz təqdim edərdiniz. Mən Kazımov Kazım Həsənoğlu, Kazımov Quduş Həsənoğlunun şəhidin qardaşıyam. Mən qardaşımla, yəni qardaşlarımla, hamısınla fəxr edirəm, şəhid qardaşlarımızla. Yəni ki, onlar vətən uğrunda, bugünkü günü, bugün biz burada rahat yaşayırıqsa, onların səbəbini, hesabına yaşayırıq, onların qanı bahasını. Biz, yəni, döyüşlər gedən vaxtı, yəni, mənim özüm də şəxsən oradaydım. Yəni, gördüm nələr oldu, nələr baş verdi, nələr çəkdilər.
Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə də can sağlığı. Şəhidlərin valideynlərinə də səbir versin. Çox sağ olun, Allah razı olsun qardaş. Yəni Qudus kimi qardaşımızla biz fəxr edirik ki, biz bugünkü gündə şəhid qardaşlarımıza və qazilərimizə borcluyuq. Onlar öz qanları ilə canlarını, gözünü qıpmadan vətən üçün canını keçərək hər biri şəhidlik zirvəsinə yüksəldilər. Bugünkü gündə cəmi şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Məkanları cənnət olsun. İmam Hüseynin Əbülfəzin qulluğunda dursun. Şəhid ailələrinə də Allahdan səbir diləyirəm. Qazilərimizə də Allahdan şəfa diləyirəm. Yerdə qalan Azərbaycan ordusunu, hərbiçilərimizi, zabitlərimizi qorusun. Amin Allah. Və bugünkü gündə əziz izləyicilərimiz, 1-ci Qarabağ döyüşçüsünün qazisi də var. Buyurun, özünüzü təqdim edin. 1-ci Qarabağ müharibəsinin qazisi Allah verdiyi Nizami Bəhlulov. Bəli. Xuduş Azərbaycan xalqımızın şərəfini, ləyaqətini, mənəviyyətini, bu xalqın mənəvi dəyərlərini bütün dünyaya bəyan elədi ki, biz ölümdən qorxmuruq. Ölümün gözünün içinə dik baxdı. Quduş bir damla qızıl qanı ilə öz tarixini bu cür gözəl evlatlarına, bu gözəl həyat yoldaşının, anasının, qardaşının mənəvi dəyərlərinə dəyər verib yüksəldi, Allahın evinə köçdü. Şəhidlər ölmür, şəhidlər Allahın evinə köçür. Onlardan da öz vətənini əziz tutan bu qardaşımız şəhid oldu. Şəhidlər ölmür, şəhidlər Allahın evinə köçür. Evladı hər dəfə, bu gözəl körpə evladları hər dəfə atasını axtarır. Atasını evin içində tapa bilmir. Ancaq evladı həmişə göylərə baxır deyir. Atamı orada göylərdə görmürəm axı, ana. Bəli, bu bir ağır dərddir. Ana, başını dik tut. Əziz qardaşım, başını dik tut. Və biz bugün, biz qardaşlar, döyüşçü qardaşlar, belə şərəfli evladın, belə şərəfli qardaşımızın ruhu qarşısında və Azərbaycan Respublikasının Türk oğlu Türklərin bu böyük vətən müharibəsində şəhid olan hər bir şəhidinin qarşısında, hər bir anaların, həyat yoldaşlarının, evladlarının qarşısında baş əyirik. Allah cəmi şəhidlərə rəhmət eləsin. Şəhidlər ölmür. Şəhidlər ulu Allahın evinə köçür. Dünyanın bəzəyi şəhidlər. Şəhidlər xiyabanları gül çiçəyi içində bəzənən şəhidlər xiyabanını. Torpaqlarında yatan hər bir şəhid bizim evladlarımızdır və onların qarşısında baş əyirik. Cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Ana, başın uca olsun. Başını dik tut. Qızım, başını dik tut. Sən qəhrəman bir insanın həyat yoldaşısan. Sənin həyat yoldaşın əbədiyyətə qoşuldu. Sənin həyat yoldaşın Allahın evinə köçdü. Başını dik tut, qəhrəman balası. Allah rəhmət eləsin. Cəmi şəhidlərimizə Allah rəhmət eləsin, əziz dinləyicilərimiz və bir şey də nəzərimizə çatdıraq ki, çox sağ olsun cənab prezidentimiz, Ali Başkomandamız İlham Əliyev cənabları 8 noyabr 2020-ci il tarixdə qələbəni Azərbaycan xalqına yaşatdı, şəhidlərimizin qanını yerdə qoymadı. Əziz dinləyicilərimiz, Gəncə şəhərində biz olduq 13-14 fevral 2021-ci il tarixdə. Sizinlə biz olaraq Vahid Dövlət TV kanalının xüsusi müxbiri Eyşən Quliyev. Çox sağ olun.